Zəli qoyduran bilir ki, ürək damar sistemi xəstələnən olan ölüm faizi və ya ağırlaşmalı böyük bir faizi təşkil edən axan. Ancaq zəli qoyduran adam 6 ay infarkt ola bilməz, insult ola bilməz, tromb əmələ gələ bilməz. Çünki onun buraxdığı hüdum fermenti qanın tərkibini həmişə normal qaydada saxlayır. Demək, azı ildə 2 dəfə zəli qoymaq lazımdır. Təbii, vəziyyətdən asılı olur, tez-tez ola bilər, yəni o asıldı vəziyyətdən, fərdi qaydada.